Prezident İlham Əliyev Hacı Qabul rayonuna səfər edib. Ölkə başçısı ümummilli lider Heydər Əliyevin Hacı Qabul şəhərinin mərkəzində ucaldılmış abidəsini ziyarət edərək önünə gül dəstəsi qoyub. İlham Əliyev Hacı Qabul sənaye məhəlləsinin açılışında da iştirak edib. Sənaye məhəlləsində yerləşən müəssisələr barədə prezidentə məlumat verilib. İlham Əliyev yenidən qurmadan sonra istifadəyə verilən Hacı Qabul Muğan avtomobil yolu ilə də tanış olub. Ölkə rəhbərinə yolun texniki göstəriciləri barədə məlumat verilib. Prezident İlham Əliyev Hacı Qabul rayonunun Meyniman kəndinin ərazisində fermer Elşan Xəllivun 10 hektarlıq pambıq tarlası ilə də tanış olub. Ölkə rəhbəri əkin sahəsində pambıq səpinə start verilməsi prosesini izləyib. İlham Əliyev Hacı Qabul rayonunda Agro Dairy Məhdud Məsuliyyətli Cəmiyyətin Agroparkının təqdimatında da iştirak edib. Hacı Qabulda 110-35-10 kilovoltluq qara su yarım stansiyası istismara verilib. Prezident İlham Əliyev tədbirdə iştirak edib. Azərşıx Açıq Səhmdar Cəmiyyətinin sədri Vüqar Əhmədov prezidentə yarım stansiyada yaradılan şərait barədə məlumat verib. Prezident İlham Əliyev Hacı Qabulda Azərsun Şamaxı Agroparkın açılışında da iştirak edib. Prezidentə Agroparkla bağlı məlumat verilib. Bildirilib ki, müəssisə iki hissədən, əkin sahələri və heyvandarlıq kompleksindən ibarətdir. Heyvandarlıq kompleksində 5000 baş iri buynuzlu heyvan saxlanılır. Agroparka məxsus 4200 hektar əkin sahəsində buğda, arpa, şəkər çuğunduru, qarğıdalı, yonca və müxtəlif növ tərəvəzlər əkilir. Suvarma üçün burada iki süni göl də yaradılıb. Sonda Prezident İlham Əliyev Azərbaycan televiziyasına müsahibə verib.